Bir açıp bu merhaba. Bir dəqiqə. Bax, orada etdiyin nədir? Ümumiyyətlə bu səhvi hər kəs edir. Çox məşhur səhvdir. Bir proqramın yalnız bir giriş nöqtəsi ola bilər. İki dənə giriş nöqtəsi ola bilməz. Bunu buradan alırsan komentə. Al komentə. Ya da komentə yox, elə bunun içərisindəkiləri götür, apar yuxarıda, yuxarıya qoy. Tamam, benim kopyalayayım, attım yukarı. Yəni aşağıdakını da sil. Fan main'i silim, elə mi? Tabii ki. Fan main zaten yukarıda bir tane fan main var. Program başa düşmür axı buradan içeri girim yoksa buradan içeri girim. Aydın mı? Başa düştü. Aha. Ne oldu? İndi bir koyup bunu eleyeyim. Ben sonra şey diyeceğim. Tap. Aşağıdakiler de sildi. Yok, Bas olmadı. kaldı ya. Hı Aa, bunu silmemişim ama. hı. Okey. Tamam, indi bir daha run İşte değil mi? Ha. Şimdi bir şey diyeyim. Tutalım ki ben aşağıda fan main'i bir tane de atmışam da. Onları yukarıdakileri mütevaziye almalı. Yani düzdü böyle. Möterize? Möterize yok. Mütevaziye yok. Hatırlamasam Slash'ler. da bir fonksiyon içinde bir tane fan main yok fonksiyon. Bir tane main fonksiyon olabilir. Aydındır. İkincisi koymak mümkün değil. Okey mi? Bunu danıştı. Ha, fərz elə ki koymuşsan istiyorsan o da kalsın, bu da kalsın. Ona ama bunun birini aktif saklamalısın. Kalanlarını comment almalısın. Ctrl Z elə. Almışa bakın. Bak, Almayıp mı? almış. Ctrl Z ile qaytar geri. Neyi? Bir tane Ctrl Z ile ekranda. Qayt elə. Ta geri kaydına kadar elə. Aha. Çox getmedin. Çox getdin. Ha. Ctrl Y elə. Çox getdin. Sən çox getmə. Ctrl Z. Addım addım get. Ctrl Z. Okey. Delete line. Ctrl Z düzdü. Ctrl Z'di sen çok ettin. O bütün şeyleri sildi. Başa düştün mü? Belediğimde elə bunun özündən bunu komentariye almaq üçün iki dənə bundan atırıq Aldın. komentariye. Okey. Ha. İndi bir İndi daha burada aşağıda fan main yarat. bundan da aşağı Şimdi bunu düzdü. değilsin de. Düzdü mü? Bəli. Function main. Main function bir tane de yarat. Aha. Tamam. Tamam yani içerisinde her hansı bir şey yaz. Yaz ki bu ikinci main fonksiyon. Aha. Neyse. İkinci Yo, necə yazır? Belə yazırdı onu. main. Ne yazırsan ora? Hadi. Almak yok yoksa Yok, ben isterim ekrana əbəs. ikinci main fonksiyon yazsın. Ekrana ikinci main fonksiyon yazsın. Yazsın ki bu ikinci main fonksiyadır. Necə eləyəcək bunu? Bu ikinci main funksiyonu. Ha, bildim. Bu arada kod çok yaz. Çalış sürətli işləyəsən. Oldu mu? Hı. Hı. Okey. İndi istəyirsən ki həm bu qalsın, indi ya, run eləsən error verəcək. Doğrudur. Yok. Mən yuxarıdakını istəyirəm ki, yuxarıdakı indi qaldı da onu yuxarıdakı lazım deyil bizə. Aha. İstəyirəm aşağı qalsın. Comment al. Onda yuxarıdakın comment al. Almışam axı burada koymuşam. Ne comment alıbsan? Dördüncü sadece dördüncü sətir mi? Ama senin main fonksiyon dördüncü sətirden ibaret değil. Sekizden dört, dört, üçten sekize kadardı. Aha, Şey düştün bildim. mü? Üçte başlayır, Onda bu sekizde bitir. Onu onu ulduzdan sildim. alsan daha yaxşı olar. Bu Niye? sadece dördüncü sətri pasivleştirir. Beş, altı, yedi kalır. Aktif olarak kalır. Başa düştün mü? Şimdi bir şey diyeyim, ben bu ulduzu eleyebilirim ya, burada Niye? tapabilmem. Bak, ulduz Ulduz koydum. D'o da yukarıda 8. Shift 8. Shift 8. Yok, orada bir tane de slash böyle koyduk. Tamam Düzdü. da. Demek neyiniysen birinci slash sil onu. Ulduzun adı sil. Birinci Slash slash. ulduz. Ulduz. Aha, indi harda bitirmek istiyorsan. Bitişi Elbette ki olacak. burada.
Orada olmayacak. Hayır. 8'in Burada. sətirdədir. Blok orada bir. Ha. Ulduz. Burada da ulduz slash. Tabii ki. İndiş. Mücadele. Estral F10. İşte Bu Çinci. Ha, geçer. şimdi. İndi çeçe sen bunu şey eləyə sən danışçına ya Başka şahın sualın varsa sen. yoktu ki. Yox özüm yani burada qeydlər aparmışam. Variable'lar da, kommentlər haqqında, sonra input'lar, output'lar. Okey, əla, süper. İndi davam eləyək. Belə deyim də, yavaş yavaş başlayıq irəliləməyə. Bu günləri data type'lar haqqında danışacağıq. Ümumiyyətlə, mən sənə bir dənə sual verim. Val var, bir də var var. Düzdür? Bunlar ikisi arasındakı fərqi deyə bilərsən mənə. Varla Bəli. val. Var. Bir şey dəqiqə deyəcəm. Bir. Belə deyim de dəyişən əslində burada dəyişmələr bu var əslində açar sözü kimi gedir. Bu yüzdə iki yerə bölünür. Da var, bir də val. Bunların fərqinə gələndə də sən yazım göstərim. Yo, yazma. Belə mənə izah elə. Ki, nə fərqi var? Niyə iki dənə var olar? Niyə iki dənə var? Abi açığı o axır dərsə baxmamışam. Yəni Tamam. axır dərsə deyəndə bu varla Xeyir. var. Bunda Ya, eləcə onu qaldı. mütləq bax. Bunlar hələ başlanğıc deyə. Yəni bunları qırsan indidən zənciri. Bax, çətin olacaq ha sənin üçün. Danışdıq biz. 3 ay əziyyət çək. 3 ay sonunda. Okey də. Nə qədər belə deyim də. Yo, burada problem Sizden... çıxdı deyə, eləyə bilmədim deyə Belə şey olanda oldu. soruş. Şəklini çək göndər. Bu qrupu niyə açmışıq? Şəklini çək göndər. Dərsi niyə gözləyirsən? Zaten mən sənə cavab verəcəm. Əgər cavab verə bilməsəm də dərsə qalsın. Amma ola bilsin ki, mənim gün ərzində boş vaxtım oldu. Cavab verə bilərəm sənə. Nə harf fasiləsində, nə arada. Sabahları misal dərsimiz yoxdur. Sən indi sabahları bir dənə nöqtə ilə nöqtəyə görə niyə gözləyirsən o qədər vaxt? Okey mi? Yəni Tamam. şəklini çək göndər. Deyin, bax belə bir kod yazmışam. Error verir. Patoloku kodu at mənə. Oldu? Tamam, Tamam. atarım. Yəni heç vaxtı primitiv şey. Mesela bu çox sadə bir şeydir. Mən sadə deyəcəkdim ki, 3-dən 8-ə qədər olan hissənin komenti al işləyəcək. Sən gör işləyəcək, düzəldəcəksin, işləyəcəkdir. Bir dənə də səs atacağımdır ki, orada 2 dənə funksiya. Başa düşməsəydin dərsdə izahını verəcəkdim. Amma əsas odur ki, proqramın bloka düşməyəcəkdi, işləyəcəkdin. Başa düşdün mü? Aydındır. Belə olanda çalış, soruş. Oldu mu? Tamam. Soruşorum. Okey. İndi keçə. Başqa nə sualın var? Hə, mən Başka sual. varlan valın fərqindeyim. Bax, varla təyin edilən dəyişənlərin qiymətlərini dəyişməyə icazə verilir. Yəni bir dəfə təyin edəndən sonra onları dəyişə bilirsən. Məsələn, adı Əli təyin edib sonra adı Arif eləyə bilirsən. Amma onu varla təyin edibsən, valla təyin edibsənsə, okey, onun qiymətini dəyişməyə mümkün deyil. Yəni Əli yazıbsansa da axıra qədər o Əli gedəcək. Dəyişən kimi error verəcək. Başa düşdün? Qısa açıqlama budur. Amma video dərsə baxıb test eləyərsən, daha geniş açıqlamanı oradan öyrənərsən. Oldu mu? Okey? Okay. Tamam. Mən ekranı paylaşım. Sən kompüterin Aha. bu arada zaryatkası daya sönəcək. Əgər yanındadırsa Bu. gətir tax zaryatkaya. Sonra başlayaq. Deməli, nə edirik? Bu nəsə, ya sinxronizasiya falan gedir, qoy gəlsin, problem yoxdur. Deməli, nə edirik? Etməli olduğumuz, indi biz nəyi keçiririk? Data type-lardan yenə davam edirik. Burada indi bu açılsın, özünə gəlsin, o yan tərəfdə yükləmələr eləyir. Öğrendiğimiz indi bu var. Bunlar data type'lar Yox, gedir. data type'lar deyil. Bunlar variable'lardır. Dəyişənlərin təyin edilməsi. Data Yok. type'lik hələ çox var. Data İndi bu type'lardan devam günlərdir. edeyim ona göre. Aha, Yo, data type'larla da indiki dersimiz data type'lardı. bugünkü dersim var. Ben bir tane şey diyeyim. Yazdım. Data Bugünkü type. dersimiz data type'lardı. Ve ne edirik? Başlayaq. Deməli mən buranı alıram, buranı bağlayıram. Keçirəm burada, ne edirəm? Yeni bir dənə Kotlin Okay. class fayl yaradıram. Ama class yox, fayl yazıram burada. Adına ne deyirəm? Ders. Ders 2. Okey. Yaratdım ders 2-ni. Tamam. İndi ne edirəm? Bir ədəd main funksiyaya ihtiyacım var. Düzdür. Bir üzr istəyirəm, bir dənə sualım var mənim. Buyurun. Python'da biz fun main funksiyasından başlaya bilmirik. Python direkt faildan başlayır. Bak buradan.
Main olarak file'ı götürür Python. O dilin Ha, çünkü sintaksi belədir. dünen ben bir Bolu'ya deyirəm ki, fan main yaz oradan Əslində başla. yaza bilərsən Python'dan. Gə istəyirsən kiçik bir dənə göstərək. Bax. Online Python Editor. Bir dəqiqə. Bax. Python'da bu Python. Görürsən bax burada. Nədir? Salam. Salam dünya yazırıq buna. Salam dünya. Özü olur da ben yazmıram. Otomatik olaraq faylı main götürür. Görsən salam dünya çıxdı. Amma biz belə bir şey eləyə bilərik. Yazarıq fan nə? Main burada belə işləyir. Və Python belə işləyir. İki nöqtə. Orada blok yoxdur. Print salam dünya. Okeymi? Bizim Python dərslərimiz var. İstəsən göndərəsən bir boğluya baxar. Mən YouTube-a Python dərsləri qoymuşam. Okeymi? Baran eləyirəm. Heç nə çıxmır. Düzdür. Səbəb nədir? Ay, bura def. Belə bir şey. Heç onu unutdum. Def. Bax, Python'da belədir. Fan əvəzində def istifadə olunur. Okey. Def. Run eləyirəm. Heç nə çıxmır. Düzdür. Çünki nəyə görə? Mən onu təyin etmişəm, çağırmamışam. Əgər işləməsini istəyirəmsə, belə bir şey eləməliyəm. Gəlməliyəm bura. Bax, özü də burada diqqət eləyirik. Geridən main yazmalıyıq. Avtomatik olaraq indi işləyəcək. Gördün? Bildim. Aydın mı? Sən mən istəyirsən göndərim sənə YouTube. Mən Python dərsi də Ufazın uşaqlarına keçmişdim. Ufaz Fransa Universiteti. Bakı Fransa Universiteti. Onlardan biz Python dərsi mən keçmişdim. Onu göndərərsən baxar. Sonra şey Ha, olur. mende var o sayfanı şey eləmiş, subscribe eləmişim. Göndərərəm ona imamı, hamısını girib baxır. Mən göndərdim qrupa. Baxar. Elə orada 18 dənə Python videosu var. Bir 36 saata yaxın eləyir. Tak, bunu bağlayaq, bunu da bağlayaq, bunu da bağlayaq. Qayıdaq indi öz. Biz de aslında gayet yaşa. Okey. Demə nə edirik? Çox dil bilməyin avantajları var. Həqiqətən çox avantajı var. Sən artıq fərqli düşünməyə başlayırsan çox dil biləndə. Aydındır? İndi nə edim? Mən bir dənə fan main yaratdım və girirəm fan main'in içərisinə. Elə dəyişənlərdən davam edirik. Biz dedik dəyişənlər təyin edərkən nə edirdik? İlk olaraq nə edirdik? Gəlirdik, var yazırdıq və yaxud da val yazırdıq. Düzdürmü? İndi mən var yazacağım. Yazıram bura name. Name. Və buradan da bərabər qoyurdum, yazırdım. Əliyev. Əli. Okey. Və keçir aşağı print elen nə yazırdıq? Dırnaq içərisində yazırdıq. Deyim. Name 2 nöqtə dollar işarəsi name. Düzdür? Yadında da bu etiketleme. Durdu. Burada deməli run eləyirik. İşləyir. Okey. Tamam. Çıxdı. Name'i Ali. Ali verdi. Okey mi? İndi mən belə bir şey eləyə bilərəm. İstəyirəm ki, bu dəyişənlərin birinci təyin edilmə üsulu Kotlin'də dəyişənləri təyin edərkən iki üsuldan istifadə olunur. Var val açar sözündən söhbət etmir ha burada. İki üsuldan istifadə olunur. Biri onların tiplərini gizli formatda vermək. Bax, bu gizli formatda tipdir. Yəni mən neymə ilk olaraq hansı dəyişəni mənimsətsəm, məsəl üçün bax, neyim bərabərdir 12 yazdım. Avtomatik olaraq error verdi. Niyə? Çünki deyir ki, sən belə deyim də bunu təyin edibsən, mən onun üçün artıq yaddaşda string ifadə, yəni metin yeri ayırmışam. Sən ondan rəqəm mənimsədə bilməzsən. Aydındır? Okey. Yok, aydın olmadan. Ve bir dakika, bir Bax, tane. indi deyəcəm indi. Bir dənə səbirli ol. Kotlin açaq burada. Burada. Kotlin. Görmürsən burada Kotlin'i. Kotlin. Data type'lar. Esas dersimiz bu. Data type'lar. Ümumiyyətlə data type'lar nədir? İnformasiya tipləri deyilir buna. Data type'lara informasiya tipləri deyilir. İnformasiya tipləri Kotlin'də bir neçə dənədir. Bunlar, bax, deyirəm. Integer, double, char, boolean və string'dir. Integer nədir? Tam ədədlər. Tam ədədlər hansıdır?
1, 2, 5, 30, 40, 50, 100, 150. Aydındır mı? Mənfi 1, 0. Aydındır. Bak tam ədədlər. Eğer mənim dəyişənim, bu nədir? Bu variable'dır da dəyişəndir, düzdür? Mənim dəyişənim özündə yalnız tam ədədləri saxlaya bilərsə, özündə yalnız tam ədədləri saxlaya bilərsə, nə olur? Avtomatik olaraq mən onu int tipində verməliyəm. Məsəl üçün, bax, bura mən götürüb yaş verirəm. Düzdür. Bu neyimi verdim, heç neyim belədir. Amma bax, mən neyim vermişəm? Neyim normalda nə olmalıdır? Əliyev, Əliyev Arif, düzdür mü? 123 ola bilməz ki. Düzdür. Bax, 123 verəndə belə deyir neyimi 123. Nə qədər məntiqlidir? Düz. Məntiqsizdir, düzdür. Və yaxud da yaş verirəm. Var, age. Bərabərdir. Yaş rəqəm olmalıdır da, düzdür. 13 tam 10'da 6. 13 tam 10'da 6 diye bir yaş olar. Ve yaxud da bana belənsizliği bir şey ola bilər. Salam. Yaş salam ola bilər. Heç. Evet. Xeyr. Düzdür. Ona göre ne olur burada? Deməli bir dəqiqə. Buradan da bir dənə ne yazırıq? H. 2 nöqtə. Dollar H. Bunu buradan run edirik, işləyir. H bax, yaşı da salam yazdı. Görürsən, yanlışdır. Mən bunlara bəs necə qadağalar qoyacağım? Bax, dəyişənin neyimin var, bir de H'im var. Mən bunlara necə qadağalar qoyacağım? Bunlara qadağalar qoymaq üçün bir növ biz istifadə edirik data type'lardan. Yəni informasiya tiplərindən. Data type informasiya tipidir. Kotlin'də, ümumiyyətlə, nəinki Kotlin'də proqramlaşdırmada bəlli sayda data type'lar var. Bunlardan biri integer. Yalnız tam ədədləri ifadə edir. Yəni, mən gəlib əgər bura age-ə bax, 2 nöqtə int yazsam, avtomatik olaraq mənə error verəcək. Deyəcək ki, sən yaşı, bax bura, errora baxaq. Deyir ki, sən yaşı deyir, string təyin eləyə bilməzsən deyir. Çünki o integer tipindədir. Görürsən? Mənə məcbur eləyir ki, get sən onu düzəlt. Integer tipdə veribsən deyir. Görürsən nə deyir? Type missing. Deyir, required int deyir. Sən deyir, onu təyin edəndə deyir, string vermisən. Olmaz. Aydındır. Bəs mən 12 tam 10'da 5 versəm nə olacaq? Yenə də eyni xətanı. Görürsən altından xətt çəkdi ki, olmaz. Sən Burada deyir, biz sadece dəqiq rəqəmlərə yardım alıyoruz da. Tam ədədlər. Dəqiq Tam rəqəmlər deyil, bir şey ədədir. yoxdur. Tam ədədlər yazmalıyıq. Ona görə mən nə deyirəm? Deyirəm bunun yaşı 18'dir. İnti anladıq. Aha. Integer anladıq mı? Integer tam ədədləri ifadə etmək üçün. Okey? Sual var nəsə? Şey yoktu. Tamam. İkinci gəlir string. Bunları deyəcəm. İkinci gəlir string. String nədir? String, mən ad deyirəm təyin etmişəm. Adım 1, 2, 3, 4 yazmışam. Doğrudur. Adı 1, 2, 3, 4 yazmışam. Avtomatik Aha. olaraq nədir? Demə, mən normalda buna qadağa qoymalıyam. Ad string tipdə olmalıdır. Yəni metin. String nədir? Metin tipi. Aydındır. Metin tipində olmalıdır ad. Düzdür mü? Ad rəqəm ola bilməz ki. Doğrudur. Doğrudur. Aha. Bax. Ona görə mən gəlirəm bura nə yazıram? 2 nöqtə string. Okey. Və bərabər qoyuram. String ifadələr, yəni mətnlər iki dənə dırnaqla yazılır. Bak, bir dırnaqla yazıla bilməz. İki dırnaqla yazılır. Okey. Ama Python'da bir dırnaqla yazıla bilər. JavaScript'de yazıla bilər. PHP'de. Onlar bize lazım değil. Başım karışacak onda Yox, daha mən da. sənə nəyə görə deyirəm? Sabahlar gedib Python'da baxa bilərsən. Gələrsən ki, ABS orada yazılır. Burada niyə yazılmır? Və yaxud da başqa dillərdə. Burada qaydadır. Konkret qayda. String tiplər tək iki dırnaqda yazılır. Okey. Ne yazıram? Aliyev. Ali. Run elədim. İşlədi. Düzdür. Amma mən götürüp bura rəqəm verə bilmərəm. 12 verə bilmərəm. Deyir error. Niyə? Sən deyir string tipdə təyin etmişsən, amma onu mənimsədən də deyir integer vermişsən. Olmaz. Və 12.6 olmaz. Aydındır? Okey mi? Neyin əməliyəm? Dırnaq içərisində. Aliyev, Ali. Okey. Bu mənim deməli string tipləri. Üçüncü tip. Üçüncü tipimiz double tip və yaxud da float tiplər. Buna double deyək hələ ki. Double tip. Double tip nədir? Bu arada bura bax. Bunların genişlənmiş tipləri də var. İndi onları izah edəcəm. Hələ ki ora gəlmirik.
Deməli, double tip. Double tip nədir? Həqiqi ədədləri özündə saxlayır. Yəni 3 tam onda 5, 5 tam onda 6, 2 tam onda 1. Aydındır mı? Yəni mənim tutaq ki bir nəyim var? Əmək haqqım var və yaxud da qiymətim var. Yazıram var price. Price bərabərdir. Tutaq ki price nədir? Mən yazıram ki salam. İndi eynisini gələk buraya verək. Bu arada bunları eləyək, alt-alta düşsün də. Hətta belə eləyəm. Price. Okay. İşləmədi. Hə. İndi işləyəcək. Bax, price salam çıxıb. Olmaz, düzdür mü? Niyə olmaz? Çünki bu qiymət ya integer tipdə olmalıdır, ya da ki, belə deyim də, double tipdə olmalıdır. Adətən mən bura integer yaza bilərəm. Gəlib deyərsən ki, rəqəm də fərqi nə var? Fərqi nədir ki, əvəz? Yazıram bura integer. Int. Dili, nə oldu? Ha, dili dəyişmişəm. Bir dəqiqə. Int. Int. Deyərsən ki, rəqəmdir də, fərqi nədir? Yazıram int. 125 azıyır. İşləyəcək mi? İşləyir. Amma indi bir şey var. 125 tam onda 5 azeyn. Ola bilər də 125 azeyn, 125 tam onda 5. Yəni və yaxud da 2 tam onda 5 kiloqram. Ola bilər də mümkündür, düzdür? 125 tam onda 5 yazanda nə deyir? Error verir. Deyir ki, sən tam ədəd təyin eləyibsən, amma ona həqiqi ədəd mənimsədirsən. Aydındır? Bu işləməyəcək. Əgər sənin qiymətin necə? Bir sualım var. Elə bir data type yoxdur ki, həm həqiqi tam işləsin, həm Təsadüf də olur. Gəlirik ora. Ora gəlirik. Aha. Bu da nədir? Double yazırıq. Double yazırıq. Düzəldi mi? Düzəldi. Okey. Bəs indi bir dənə nüans var ki. Tamam, bəs sən deyə bilərsən ki, əvəz mən bunu price-ın verdim, double qoydum. Bəs mən onu belə yaza bilərəm mi? Integer of kimi yaza bilərəm mi? Elə data type var ha, indi ora gələcək. Amma məsələn, integer kimi yaza bilərəm mi? Yəni, run eləyirik. Nə baş verir? Yenə də deyir ki, sən burada double tip təyin eləmişsən, bunu integer, amma integer mənimsətmisən də buna. Belə olan halda, məsəl üçün biz adətən nə edirik? Gəlirik nöqtə sıfır. Ən belə deyim də sadə üsul nöqtə sıfır qoyuruq. Avtomatik olaraq o nə başa düşür? 125 tam onda 125 tam onda sıfır da belə deyək də bu formada integerə bərabərləşdirə bilirik. Aydındır mı? Genişlənmiş data type'lar var, o data type'lara gələcək. Hələ ki birinci bu üsulu gedək. Sənin o dediğin sualı cevaplayacağım. Oldu mu? Birini saxlayıb Bir tık digərindən mantıklı keçmək istəmirəm. geldi bu da. Ardıcıl keçək. Okey? Okay. Oldu. İndi ne edirik? Ne dedik? Dedik ki, name var. String olmalıdır. Integer eğer yaşdırsa və yaxud da ne bileyim doğum ilidirsə bu olmalıdır ne? Yaş. Integer. Tamam. Eğer bu Necə? qiymətdirsə, həqiqi ədəddirsə, yəni həqiqi ədəddirsə nə olur? Double tipdə yazırıq bunu. Aydındır? Bəs bir daha bəzən belə bir şey var. Çox bəsit. Char tiplər. Char tiplər özündə yalnız bir simvol saxlaya bilir. Bax, stringə bənziyir, amma bir simvol saxlaya bilir. Bu nə deməkdir? Məsəl üçün sürücülük kateqoriyası var da. İndi sürücülük kateqoriyasında deyəsən BS də var. Amma sürücülük kateqoriyası deməyə məsəl üçün imtahan cavabları. Çox sadə və yaxud da diplom qiymətləri. Diplom qiymətləri belə olurdu. Ya A-lısan, ya B, ya C, ya D. Düzdür mü? Doğrudur. Diplom qiymətin ola bilər sənin. Avtomatik ol və yaxud da variantın ola bilər. Nə edirsən? Yazırsan var, variant. Fərz edək, imtahan sistemi yazırıq. Mənim variantım var. Burada A, B, C, D variantı. Düzdür. Mən gəlirəm bura bir dənə belə bir şey yazıram. Variant qoyuram. Variant qoyduqdan sonra deyirəm adını, bu A-dır da. Bu arada int yazıb. İnt yazıb. Ona bu formada şey mənimsədə bilmərik ya. A mənimsədə bilmərik. Yəqin ki bunu bilirsən də deməyə ehtiyac yoxdur ki. Simvol. Int simvol olmayacaqdı. Int bildiyimiz kimi rəqəmdir. Rəqəm olmalıdır. Hə, süper. Yəni birdən bəzən qarışdırır uşaqlar ona görə. Sən deyə bilərsən ki, mən deyirəm ki, variantlarım olacaq A, B, C. Düzdür?
Sen deyə bilərsən ki, A, OK, string'dir de onda. Bərabər eləyərik. Yazarsan belə A. Belə ödənər. Prinsipçi ödənər. Baxaq. Aşağıya bir dənə də bura yazar. Variant. Variant. Dollar A. Yox. Variant. OK. Run eləyirik. Variant burada çıxdı. A variantı. Amma sabahları biri gəlib bura A, B daxil eləsə. Yenə də işləyəcək. Amma halbuki sənin variantın A, B, S, D olmalıydı. Düzdür? Belə olan halda yalnız bir simvolu özündə saxlaya bilən informasiya tipinə ihtiyacın olarsa, buna deyirlər char. Yəni karakter, char. Və char tiplər iki dırnaqda yox. Bax, char tipi belə A verə bilməzsən. Char tiplər bir dırnaqla yazılır və yalnız bir simvol saxlayır. Bax, ikincini qoyan kimi error verir. Fikir versən, yalnız bir simvol saxlayır. Run Bayaq eləyək. biz iki dırnağın içərisində yazdıq deyilə, ona görə Ayaqları çıxdı. iki dırnağın içində yazmışdıq. O da deyir ki, iki dırnaqdırsa bunun tipi string olmalıdır. Bax, mən sənə vurguladım burada. String var Aha. iki dırnaqda. Bu deyir iki dırnaqdırsa bunun tipi string olmalıdır. Aydındır? Başa düşdün? Ona görə deyirsən char tip təyin edirsənsə onun nə olmalıdır? Bir dırnaqda olmalıdır. Run elədik. İşlədi mi? İşlədi. Bakayım. Sual var buraya qədər. Yo, açığı biraz qarışıqdı bu dərs, amma gəl çox baxım buna. Təbii ki, bax, notlar al. Əslində bax, bunun məqsədi nədir? Sən istifadəçiyə deyə qutu qoyursan, istifadəçiyə deyirsən bu qutudan informasiyanı daxil elə. Nə bilim, indi sabahlar biz proqramları düzəldəcəyik. Belə bir dənə bura yazacağıq ki, yaşını yaz. Bura yazacağıq ki, adını yaz. Buraya yazacağıq ki, məhsulun qiymətini yaz. Sən bilməlisən axı bu qutudan istifadəçi string də göndərə bilər. Məsələn, qiymət deyibsən, qiymətə A da yaza bilər. Yaza bilməz? Yaza bilər əlbəttə. Düzdürmü? Qiymətə A Ha, niyə? yaza bilər də mənəm yazıram. Yəni istifadəçiyəm yazıram. Pis niyyətli istifadəçiyəm. Yəni bu mənim belə deyim də sən düşünürsən hər kəs proqrama girib istifadə etmək, yəni işlətmək üçün girir. Elə adam var, girir orada xəta çıxardı, proqramı məsəl üçün çökdürmək istəyir. Elə adam var ki, girir, deyir ki, məsəl üçün yoxlayım görüm burada nə olacaq. Aydındır mı? Başa düşdün? Məsəl üçün biz bu yaxında bir dənə imtahan sistemi düzəltmişdik. Orada imtahan sistemində var idi bizdə ki, yəni neynirsən, xal yazmalısan. Xal yazan yerinə məsəl üçün A qoya bilməzsən. O çünki number tipdir. Aydın mı? Başa düşdün? A qoyan kimi error verir. Və yaxud da email var ya, bax. İndi o emaillər geniş paterindir. Bəzi şeylər var ki, qeydiyyatdan, məsəl üçün hər hansı bir proqramdan qeydiyyatdan keçəndə görmüsən, o sənə deyib şey, ki bura yalnız telefon nömrəsi yaza bilərsən. Məsələn 1 2 3 yazmağa çalışsan xəta verir. Görmüsən? Bir, iki, üç. Məsəl üçün Hatta ya adını yazmalı olduğun yerə 1 2 3 yazmağa icazə verir və yaxud da adını yazmağa yaşını yazmalı olduğun yerə salam yazmağa icazə vermir. Və bir banka aç, kartla ödəniş eləmək istəyəndə başqasının kartını yazırsan ora və yaxud da məbləğ yazırsan. Məbləğ yerinə görə elə S yaza bilirsən, A yaza bilirsən. Ha, bildim nə demək istədiyimi. İndi bax bunu nə ilə Aha. eləyirlər? Bunu həmin o data type-larla eləyirlər. Başa düşdün? Aydındır? Aydındı. Sənin informasiya tipin deyirsən ki, mənim informasiya tipim nədir? Bu integer tipdir. Təbii ki, orada başqa funksiyalar da işlədirlər. Ha? Validasiyalar və s. verilər. Amma əsas məqsəd nədir? Bunların kökündə duran nədir? İnformasiya tiplərimiz. Aydındır? Sual var nəsə bura qədər? Yok, yoktu. Okey. İndi bir də sonuncu bir tip oldu. Sonuncu bir tipimiz qalıb. Onu da izah edeyim. Bu tipimiz sonuncu değil aslında. Esas tipler bunlardı da. Bu informasiya tipimiz Boolean tipti. Boolean tip. Kompüterin işleme mantığı. Bak, kompüter hansı dilden anlayır? Sıfırlar ve birler. Yəqin ki eşitmiş olarsan. Aha, işitmişim. Kompüter ikili say sisteminde işte. Senin babu bu kodun var ya, bu kodun. Bu mesela sen bura salam yazırsan. Kompüter bunu salamı bir sen necə görür? Ben yazıram. String convert to integer. Formasında görüyor o. Tələsmə. Bak. Kompüter onu bu cür görür. Bak. Salamı yazdım. Bak bu cür görür. Aa, Bak. oy. Bu kod var ya. Bak bu kod. Bu 0 1 falan var ya. Kompüter onu
Mən bunu indi dekod eləyəcəm, bax. Tərsinə yazaq indi də. Deməli, nə yazaq? Binary to string. X0-a. Bax, indi bax, bunu atıram bura. Aşağıya bax, nə çıxdı? Kompüter bax, bu cür görür. Sənin bu yazdığın kod var, e? Bu yazdığın kodu kompüter bu cür görür. Aydındır? Başa düşdün mü? Ha. Bak bunlara binar sistemler, ikili sistemler deyilir. İkili sistemler. Çünkü kompüterde ümumiyyətlə kompüter A hərfini tanımır. Yani kompüter için A hərfi babudur. Aydındır? Kompüter için bir babudur. Kompüter için sıfır budur. Yok, bir. Rəqəm üstündə 12. hər şey. Sadece. 12 budur kompüter için. Kompüter için 3 budur. Fikir verirsen. 4 budur. Görürsən? Aydın mı? Yani kompüter 4'ü belə görür. 0, 0, 1, 1, 0, 1, 0, 0. Aydındır? Aydın. Başka şimdi kompüter 4 diye bir şey tanımır. Niye belədir sence? Yani niye 4'ü tanıtmayıplar, bu boyda şey tanıdıplar. Bunu bilirsen. Yo. Çünkü kompüterin işleme mantığı, bunlar elektronik cihazlardı. Elektronik cihazlar elektrik akınıyla müayyen edilir ki ne inemel olduğunu. Ve kompüterin RAM'ı deyilen bir şey var da, anlayış var. Bilirsen RAM nedir? Sesim geldi. Aha geldi. RAM bilirsen nedir RAM? Ha? Tamam. RAM. RAM. RAM böyle bir yaşıl platadır. Babı. Biz orada integer A deyir. Integer A deyəndə gedir RAM'da özü için o bir dənə yer ayırır. Bak bunlar ümumiyyətlə kompüterin içerisinde her şey elektrik yüküyle de düzdür. Elektrik yüküyle hesablanır. Bak burada belə baxır. Kompüter belə baxır. Eğer yuvada, yani bak burada elektron yuvaları var. Kompüterin RAM'ında ve esas RAM'ında demeyelim platada. Diye işte yani. Platada elektron yuvaları var. Mesela bir tane böyle bir platadır. Bunun içerisinde hırda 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 elektron yuvaları var. Elektron nedir? Elektron elektrik yükünü taşıyan esas hissedeydi. Nedir? Elektron yuvaları var. Hemen o yuvada eğer elektrik yükü varsa o bir demektir. Hemen o yuvada elektrik yükü yoksa boş demektir. Bu bir sen neye benziyor? Elə bir toku götürüp sen elve, o evde tok var. Toku götürüp sen elve, parmağını vurursan ucuna. Eğer sen tok vurduysa birdi, tok vurmadıysa sıfırdı. Kompüter bütün informasiyaları bu cür yokluyor. Eğer yuvada elektrik varsa onu bir kabul edilir. Yuvada elektrik yoktursa onu sıfır kabul edilir. Ve belirlikle biz ona anı da tanıdabiliriz, yüzü de tanıdabiliriz. Mesela için bak 42. Bak 42 budur. Görürsen anı da tanıdabiliriz, yüzü de tanıdabiliriz, 50'ni de tanıdabiliriz. Başa düştün mü? Aydındır. Başka. Okey. Yani yaradan insan ona demek olar ne bileyim. Bu özözlüğüne yaranan bir şey değil de bunu kimse yaradı. Tabii ki de. Alan Turing. İlk elektron hesaplama maşınının belə deyim banisidir. Alan Aldı Turing. yani bu Alan Turing. yani. Bu İngiliz əsillidir və 1940 səhv 43-cü ildə, səhv eləmirəmsə 43-cü ildə ilk elektron hesablama maşını yaradıb müharibə vaxtı və ilk kompüterində doğuluşu oradan götürülür. Və Almanların şifreleme aparatlarının şifresini kırmak için. Enigma adlanır bu aparat. Enigma. Enigma. Enigma Almanların, müharibə vaxtı Almanların telegraf informasiyalarını, yani informasiyaları bir sözlə de bir yerden diğer yere ötürmek için istifadə ettikleri şifreleme metnidir. Bu ne demek? Daha doğrusu aparatıdır. Mesela için, bu kriptografiya deyilen bir anlayış var da. Bak, ben burada bura informasiya gönderirim. Okey. Eğer ortada kimse bu informasiyanı götürürse mektup gönderirim. Doğrudur. Ortada kimse bu mektubu açıp okusa, benim buradan bura gönderdiğim bütün hərbi sirleri bilir. Doğrudur. Almanlar da Enigma deyilen bir cihaz düzeltirler. Bu günleri çok istifadə olunur. WhatsApp belə end to end deyir, ucudan uza şifrələndi.
Biz özümüz də düzəldəcəyik şifrələmə şeyləri. Mesaj buradan çıxanda şifrələnir, burada gələndə açılır. Başa düşdün? Ortada bu mesajı kim görsə, sadəcə qarmaşıq, belə deyim, xaotik bir element görür. Aydındır, xaotik, qarmaşıq bir hash görür. Misal, belə. Gəlirik. Elə bir bunun biri encryptor olur, biri decryptor olur. Yazırıq bax. Base 64 decoder, base 64 encoder. Bak biri encoderdir. Encoder kodlayıcıdır. Decoder kod açan deməkdir. Başa düşdün? Gəl bax. Məsəl üçün mən sənə bir dənə indi informasiya göndərirəm. Yazıram. Salam, necəsən? Bu informasiyanı belə göndərsəm, kağıza yazıb bu formada göndərsəm, sən yolda məni biri döysə, kağızı əlimdən alsa oxuya biləcək də bunu, düzdür? Amma mən bunu enkod eləsəm, bax bunu sənə göndərsəm, bax bunu göndərirəm sənə. Okey, gəlirəm qrupa göndərirəm bunu. Sən də bunu götürürsən, bunu çöldən kimsə görsə oxuya bilməyəcək də, düzdür? Amma sən bunu götürərsən, gətirib qoyarsan dekoderin içinə, dekod eləyərsən, avtomatik olaraq mənim mesajımı görərsən. Bax, buna deyirlər ucdan uca şifrələmə. Təbii ki, bu ən sadəsidir ya, bu göstərdiyim sənə. Bunun daha yuxarı level məsələləri var. Və sənə bir dənə tutaq ki, şey göndərirəm, QR kod. Yolda kim tapırsa bu QR kodu aça bilməz. Amma o QR kodu sənin telefonunda skan eləyəndə açılar. O biz bunları öyrənəcəyik hamısını. Aydındır? Amma bunların hamısının təməlində nə durur? Fundamental proqramlaşdırma. Bax bu. Okey? Yəni bu data type'lar, sıfırlar, birlər. Aydındır mı? Səsim gəlir. Gelir gelir. Deməli, biz neylədi? Dedi ki, kompüter bütün informasiyaları sıfırlar, birlər formasında görür və sıfırları və birləri, bu arada sıfır false, bir true adlanır. Heç tanışsan bu sözlə, false və true sənə tanışdı. Nəyisə ifadə eləyir? Doğru düzdü, false da səhvdi. Təkcə düz səhv deyil. True var deməkdir, false var, yoxdur. True mümkündür deməkdir, false mümkün deyil. Yani təkcə düz səhv kimi baxmaq yanlışdır. True oxuna bilər. Bəli, Mantıken bunlar məntiqi tiplər adlanır. Bax, məntiqi tiplər. Nə? Həqiqədədlər, integer tiplər, daha doğrusu tam ədədlər, integer tiplər, həqiqədədlər, double tiplər, char, simvol tiplər, string, mətn tiplər, boolean, məntiqi tip. Aydındır mı?